Kim var ki? Onlarsız adet enemeleri, el şenliklerini tesevvür etmek gayri mümkündür. Kösa ve keçer. Hünerim var, adet enene, Nomruz bahar sözlerini işlerinde bu cüddeyi yada salır. Bizim bütün adetleri, enemelerin ecdadıdır Kösa ve keçer. Yegane cüddüktü ki, tarihi sınavlarından, bütün dövrlerin iqtisadi krizislerinden, ailem nakişelerinden alınatıb uzaq çıxıblar. Bugünə qədər də bir yerdədirlər. Amma nə isə səsləri eşidilmir. Yəqin başları bayılmadan. Yaxşısı budur, yaxşısı budur. Biz onların havasını səsləndirək. Teatr dərnəyinin üzvləri də bizə kömək eləsinlər. Mançasa, kasa, gəlsən, gəlim salam. O dövrlə daha geridə qaldı. Bu gündən sonra bütün bayramları özüm aparacağam. Yaxşı görək ha. Çağırın görək kasalı gəlsin. Oğruz Novruz baba. Qurbanın oğlum, yaşıl çıxalı, dərbəndisən, yoxsa buralı? Mən lop, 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 lan yana gəlmişəm. Sənin oğlan, lop, lop, lan diyan, getdi, Novruz bayramıdır. Əşi, ay kəsa, sən mənim yerdə görüm, siz bu bayramı necə qeyd edirsiniz? Qəribə sual verir sənə, Novruz bayramı necə qeyd edirlər? Novruz bayramda tonqalı dağlayırlar. Tongalın üstündən atlanırlar. Tapşı birdən tullanıb edəmə, əriyib eləyərsən səncə, lazım deyil. Hələ tabaq attım demirəm. Qulaq halı, səmənimiz. Əş, sən dediyin şeylər, geridə qaldı ki, ay, Avropaya inteqrasiya edirik. Avropalaşmağa doğru gedirik. Yoxlar. Bax, səmənin yerinə bir dənə şam alacaq. Alsan gətirsən evə. Nə var ya, o soyuqda canlarda çıxartıb bayraq. Hamısı soyuq oluşaqlar, tonqalın üstünə atlarla, kişilə tonqalın içində. Nə deyirəm? Gelirlər papaq atmağa. Otursunlar kişi evləndə, eşiklərində. Sonra basınlar da qırmızı rəngdə kaminin yanına. Biz də axşam gəlirik, o kaminin içində hədiyələri qoyuruq. Yaxşı, bəs sənin dediklərindən bu damad razıdır ya, yox? Ay, cana, kimin bayramını da çox xoşlayırsın? Şaxta babanın, yoxsa kasanın? Gəlin, sakin. Gəlin, bir müsabiqə keçirək. Nə müsabiqə? Görək, hərə öz mədəniyyətini burada təmsil etsin. Görək, kimi daha çox bəyəndim. Yaxşı fikir. Razısan? Razıyam. Madam ki, qonaq sənsən, birisi səndən başlayalım. Amma mənə bir şey maraqlı deyək. Nə? Sən bu müsabiqədə kimdən təmsil olunmasın? Yaşın başına istəsin deyir. Sən mənim yaşıma başıma baxma. Mənim burada bir nəqəm var ki, sizin aranızda, indi mən onu dəvət edəyərəm, görərsiniz. Bizim aramızda? Mart qarı, buyur buraya. Budur, qarı Potter budur. Sən. Onun yaşına baxma, indi görün nələr edəcək. Göstərsin. Nəzərinizə saxdırın ki... Hələ gözlə, mənim də qızım gələcək, bahar qızı. Bahar qız? Bəli. Bahar kızı buyur sen diye. Yaxşı, birinci müsabiqəmiz rəqs müsabiqəsi olacaq. Olsun, buyur. Görək, qarı nənəmizə nələr göstərir? Görək də. Qarı nənə, buyur. Qarı nənə musiqisini gəlib çalan görək.
Ha, ne oldu Aykosa? Yaman yer. Milli rəqsimiz öz sözün deyəcək. Gerek, gerek ne edirsiniz? Thank you.
anamız var. Bəs sizin nəyiniz var? Bizim də saz oğlanımız var. Bəli. Gəlsin, göstərsin mənə. Gəlsin bizim saz oğlan. Yaxşısı budur, siz orada davamızı eləyir, biz də tədbirimizi davam edək.